Salam hörmətli izləyicilər. Bax, İçəri şəhər metro stansiyasıdır. Gördünüz? Getdik, gəl. Hörmətli izləyicilər, bax, hazır obyektimiz budur. Hazır biznes satırıq, restoran satmırıq. Ətrafdakı başa saldığımda isə İçəri şəhər metro stansiyası Limonçini kafe. Düzdür, kafe yazılıbdır, amma restoran kimi fəaliyyət göstərir, hörmətli izləyicilər. Orada çıxır, bax, Axundov parkına. Axundov parkına. Qiymətimiz hazır biznesin 80 mindir. Sahibi dedi ki, aşağı yeri olacaq. Gəl. Sənədləri hamısı qaydasındadır. Ailəvi restorandır. Ailəvi restoran, qəşəng bax, dizayn verilir. Baxın, görün. Hardasa bir oradakı kabinetlə, zalla 80 nəfər oturacaq yeri var. Yəni 80 nəfər qonağı qəbul eləmək imkanı var. Hamısı qaydasındadır. Müqaviləsi var. Müqavilə addan ada keçiriləcək. Sənədləri də qaydasındadır. Hər bir şey qaydasındadır. Qəşəng belə bir zalı var. Bura elə bir artıq əşyaları yığmaq üçün bir otaqdır. Bura 2 mətbəxi var. Balaca mətbəximiz oradadır. Çək görsət. Da düşəcəyik. Hörmətli izləyicilər, indi deyəcəksiniz ki, sahibi bəs niyə görə özü işlətmir? Hardasa bir 4 ilə yaxında özü işlədir. Səbəbi xarici ölkəyə köçməkdir. Yəni səbəb odur. İndi deyəcəksiniz ki, hamı gedir və s. Həqiqi, yəni sözün əsl mənası. Doğrudan da sahibi xaricə gedir. Ona görə də bu biznesi satır. Yeni indi düşü aşağını da göstərdim sizə. Bax, Limonçini kafe. Kafe yazılıbdır. Axşam vaxtı canlı musiqisi, hər bir aparaturası var. 80 mindən aşağı yer olacaqdır. Gəl indi bu tərəfə nəzər yetirək. Hamısı da qalacaqdır. Hörmətli, ümumi zalı gördünüz də. İndi mən sizə kabinetini göstərəcəm. Bura siqaret çəkənlər üçündür. Yəni siqaret çəkənlər üçün. Bax, bura belə bir oturmaq üçün bir yeri. Burada da belə bir kabineti var. O belə bir kabineti. Siqnalizasiyası, zaten hər bir şey qaydasındadır. İndi deyəcəksiniz ki, avtomobillə bura gəlsək, tutaq ki, buranı avtomobilimizi harada saxlayacağıq? Yəni bu, belə deyək də, personal üçündür, işləyən adamlar üçündür, buranın müdiriyyəti üçündür. Avtomobili siz həyətdə saxlayacaqsınız. Gəl. Yavaş-yavaş gəl, düşkü, çəkək görsədək. Bu çıxır həyətə. Öz avtomobilimizi burada saxlayacağız. Hə, parkovkasını gördünüz, gəl. Keç, özüm bağlayacağım. Deməli, birinci mərtəbədə, sol tərəfdə sanuzeli. Ümumilikdə 200 kvadrat hardasa. Bu da oradan qayıtdıqda biz birinci mərtəbəyə baxacağıq, aşağıya, -1-ə. Mətbəximiz, deməli, balaca mətbəxini gördünüz, orada stəkan, bakal zad yumaq üçün. Mətbəximiz buradadır. Belə bir mətbəxi. Gəl. Burada çək görsət, kladovkasıdır. Burada belə stilajlardır. İndi qalxaq ümumi zala, orada da təqdimatı bitirək. Hörmətli izləyicilər, dediyim kimi Limonçini 80 minə aşağı yer olacaqdır. Sahibi dedi ki, gəlsin aşağı endirim eləyəcəm. Hamısındakı əla ailəvi restoran. Sağ ol.